Göyköy rayon polis şöbəsinə əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Vüqar Vəliyev saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman metamfetamin aşkar edilərək götürülüb. Keçirilən digər bir əməliyyat zamanı isə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Elsəvər Qəmbərov da saxlanılıb. Şübhəli şəxsin üzərindən aşkar edilən narkotik vasitələr tiyyək və rayon müvafiq ekspertizaya təqdim edildi. Bundan başqa şöbə əməkdaşları tərəfindən Ceyhun Mərdanov da saxlanılıb. Onun üzərindən isə 1 adet qondağı və lüləsi kəsilən istifadəyə yararlı 12 kalibrlı tüfəng aşkar edilərək götürülüb.